Xırdalan şəhərinin ən ideal kompleksi, Avpark yaşayış kompleksinin premium binası sayılan Bazar Store binasında 116 kvadrat metrdən ibarət qanuni 3 otaqlı mənzil təqdim edirəm sizlərə, dəyərli izləyicilərim. Mənzilimizin təqdimatına başladıq qonaq otağından. Görürsünüz, belə bir gözəl, işıqlı, səliqəli, təmirli, yüksək keyfiyyətli materiallarla təmir olunmuş qonaq otağımız var. Proyekt ideal bir proyektdir. Yəni qanuni 3 otaq 116 kvadrat. Kupçalı mənzil, dəyərli izləyicilərimiz. Sənəd kupça. Davam edək, mənzilin digər hissələrinə baxaq. Mənzilimizin əsas giriş qapısı. Giriş qapıdan daxil olduq. Təbii ki, kerama qranit gördüyümüz hissələr hər biri isti döşəmədir. Belə bir uzun sol dəhliz hissəsi var. Sanuzellər ayrı-ayrılıqdadır. Bina 8 mərtəbədən ibarətdir. Mənzil yerləşir 7-ci mərtəbədə. Binanın çox gözəl, səliqəli şəkildə həyət hissəsi var. Yəni Avpark yaşayış kompleksinin premium binası hesab olunur. Yeraltı avto dayanacağı, səliqəli həyət hissəsi, qapalı həyət, 24 saat mühafizəsi olan qanuni 3 otaq. Burada birinci yataq otağımızı görürsünüz. Davam edirik mətbəx hissəmizlə. Mətbəxdən eyvana çıxış var. Geniş, işıqlı, gözəl, səliqəli bir mətbəximiz. Burada eyvana çıxışımız. Gözəl, səliqəli şəkildə eyvanımız var. Əla bir proyekti var mənzilimizin, dəyərli izləyicilər. İdeal bir proyekt. 116 kvadrat, 3 otaq, kupça. Əla təklifdir. Sürətli lifti var. Və sonda təqdim edirəm sizə sonuncu otağımız hesab olunan yataq otağımızı. Sonuncu otağımızı təqdim edirik. Görürsünüz, belə bir yataq otağımız var. Bütün otaqların müstəqil pəncərəsi var, dəyərli izləyicilər. Qanuni 3 otaq, əla təmirli, kupçalı, ideal bir kompleksin premium binasından göstərişli bir bina. Avpark yaşayış kompleksinin tam olaraq girişində. Kompleksin daxilində məktəb, bağça, lisey, bütün iaşə obyektləri mövcuddur. Ətraflı məlumat üçün 050 521 41 88 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bu günə bu qədər, növbəti çəkilişdə görüşərik.